Vətəndaş Xoşqədəm Abdullayevə başprokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə 18 il öncə Ramiz Heydərzadə adlı tanışından Horadiz qəsəbəsində ev alıblar. İndi isə sözü gedən şəxsin oğlu olan polis nəfəri Heydər Heydərzadə ailənin həmin evdən çıxmasını tələb edir. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciətlər etdiyini və pandemiyaya görə qəbul edilmədiyini deyən vətəndaşın daha ətraflı öz dilindən eşitdik. Abdullayeva Xoşqədəm Oruc qızı. Füzuli rayon sakiniyim. Bir polis nəfərindən şikayətimiz var. O bu polis nəfəri Sumqayıt şəhər serjantıdır. Heydərzadə Heydər Ramiz oğlu. 18 il bundan qabaq atası satdığı evi bu günləri gəlib bizim əlimizdən alıb. Biz qorxumuzdan orada Qaradı şəhərində yaşaya bilmirik. Öz dostunu götürüb gəldi bizim üstümüzə. Mənim yoldaşımın üstünə hücum çəkdi. Nə bilim ondan sonra yəni biz məhkəməyə verib evdən çıxardı məcburi bir şəhid ailəsi. Bir şəhid ailəsi. Hansı ki həmin Heydərzadə Heydər oturub Sumqayıtda bu ta uşaq bağçasında o nədir qaçqın.com-dan ev tələb eləyəndə şantaj yolu ilə, maşinlikliyi ilə ev tələb eləyirdi. Halbuki Qaradiz Horadiz qəsəbəsi alınıb neçə illərdir bura Horadiz bizdədir. Onlar 3 dənə evləri olduğu halda o evi qoyub gəliblər, gəldilər burada bağçada oturublar ki, dövlətdən ev alsınlar. Tanıyırdıq, atası ilə, atasını tanımışıq, atası ilə dost olub yoldaşıq. Yəni bu cür də alıblar, evi aldı satışında da deyiblər ki, mənim dostum bu dost olan yerdə nə sənət, elə bir gəl, mənim adımı almışsan evi falan, yəni razılaşmayıb, pulu alıb qaçıb. Evin sənədi olubmu? Evin sənətinin hamısını bizə çıxartdırıblar, bizim əlimizdədir. Evin bütün sənətləri bizim əlimizdədir. Sadəcə ada keçməyib, vəssalam. Ondan qalı səs yazıları var. Kişi dəfələrlə özü deyir ki, ev səni dələdim, bu evi sənə vermişəm mən. Mənim də, yəni sən ya sənin adında oldu, ya mənim adımda oldu, fərqi yoxdur. Yəni bu cür, bu, bütün bunlar var, əlimizdə sübutlarımız, öz ailə üzvlərinin pasport üzvləri, ərizə formaları, bütün bunların hamısını verdikləri halda evin sənəti, bütün sənətlər, səs yazıları var. Heydər özü bizdən 7000 manat pul istəyir. Dəfələrlə bizdən pul istədi. Bizim də pulumuz olmadığına görə, verə bilmədik. Dedik pulumuz yoxdur. Yəni ki, bütün hər yola əl atdılar. Sonra bizə 6000 verib göndərir dayısının üstünə. Olmayan bir evə görə ki, aparsan bu pulu ver dayısa. Dayısı da maşinliyin biridir. 8 il iş çəkmiş bir adamdır. Bizi göndərir dayının üstünə. Bu saatda işi prokuraturadadır. Məhkəmədədir o adamın. İcbari işi alıbdır. Yəni onun üstünə göndərir ki, sən apar bu pulu ver ona. Sən dayıma ver, orada ev var. Gedib baxırıq ki, orada ev zadı yoxdur. 30 minlik evin qabağında bizə 6000 pul verir ki, ala bu pulun, bu pula görə sən ged ev al. Xoradiz qəsəbəsində 6000-ə ev yoxdur axı. Onu da göndərir dayının üstünə. Dayı da aldatma yolu ilə ki, sən apar ver pulu dayıya, yenə sənədsiz bir ev göstərirlər bizə ki, bu sənədsiz evi sənə alırıq da, yəni qaytarırıq sənə. Məhkəməyə onlar özləri müraciət edib, hansı ki bizim üstümüzə götürüb gəldiyi dostu var idi, evdə, Qaradizdə evdə, Horadiz qəsəbəsində evimin içində gəldi, dostu ilə gəldi, mənim yoldaşımın üstünə hücum çəkdi, yəni hədə qorxu gəldi. Söhbət Qaradizdəki evdən gedir, yoxsa buradakı? Söhbət Qaradizdəki evdən gedir, hə. Yaxşı, məhkəmə nə qərar çıxardı biz? Məhkəmədə bilmirəm, məhkəmədə onların vəkilimiz axırmaya bütün əlimizdəki sübutlarla, faktlara baxmayaraq vəkil onlara satılıb. İndi bilmişik ki, vəkil də onlara işləyib. Sonra yəni bütün qərarı onun xeyrinə çıxardıq, rayon məhkəməsini çıxardıq qərarı, başqa məhkəmə yoxdur. Əgər rayon məhkəməsi onun adınadır, onun hesabına çıxardıq, bunlar şəhid qardaşıdırlar. Azidir, bir qardaşı qazidir, bir qardaşı şəhiddir. Bu cür şəhid ailəsinə qoyulan hörmət budur. Mən vilayət Eyvazovdan xahiş eləyirəm, cənab nazirimiz, prezidentdən xahiş eləyirəm, bizim bu işimizə baxılsın. Cənab nazir, mən bilirəm ki, bütün xalqın, yəni hamının qayğısına qalan bir nazirdir. Vilayət Eyvazovdan heç kəs narazı olmayıb bu günə qədər. Allahın köməkliyinə mən də narazı qalmaram. Vilayət Eyvazov, sizə müraciət edirəm. Şəxsən siz, Vilayət Eyvazov cənablarına müraciət edirəm. Heydərzadə Heydər polis adına bir ləkədir. O maşenliyi eləyir, pul algı satqısı eləyir, səs yazıları da var əlimizdə. Prezident aparatına müraciət eləmişəm, bütün ambusman aparatına müraciət, məhkəmə sistemlərinə, Vilayət Eyvazovun özünə, Daxili İşlər Nazirliyinə müraciət eləmişəm. Amma ki, bir dənə var ki, pandemiya olduğuna görə bizi qəbul eləyə bilmirlər. Oradan bizə dedilər ki, pandemiyaya görə Vilayət Eyvazov ondan ki, hamını özü qəbul eləyir. Siz bir Füzulidən gəlmişsiniz? Hə, biz Füzulidən gəlmişik, amma Qaradizdə evdə yaşaya bilmirik. Heydərzadə Heydər öz qohum əqrabası ilə gəldi bizim üstümüzə, yoldaşımı apardı, hədə qorxu gəldi. Ki, yəni ki, bu evdən əl çək, bu evin adını çəkmir. Sonra dostun götürdü, gəldi, evin içində bizə hədə qorxu gəldi. Yəni,
özümə, mənim özümə hələ belə göbüt sözlər dedi, yoldaşım ağzına gələni dedi. Yəni bir şəhid ailəsinə qoyulan hörmət budur. Mənim yoldaşım, biz orada şəhid verəndə, biz Qaradizdə ev alanda, orada məskunlaşanda həmin Heydərzadə gəlib Sumqayıtda bir dənə balaca bağçada məskunlaşırdı ki, dövlətdən ev alsın. Amma biz orada yaşayırdıq. Vilayət Eyvazovdan xahiş eləyirəm ki, yəni məni qəbul eləsin. Heydərzadə Heydərin bu adam aldatmasına görə xahiş eləyirəm. Çox xahiş eləyirəm Vilayət Eyvazov, mənim şikayətimə baxılsın. Yəni ki, mən aldanılmışam, bugünləri mən aldanılmış kimi gedirəm, o polisliyindən istifadə eləyib. O deyir də ki, yəni mən polisəm, mənim üstümə cunanda da deyir ki, mən polisəm, sən heç nə eləyə bilməzsən mənə filan. Yəni buna görə tədbir görülsün, mənim evim qaytarılsın, heç nə istəmirəm. Mənim 18 ildir yaşadığım bir evdən məni çıxardır bugünləri. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.